təşkilatı ilə döyüşə girmişəm. Ermənili ağırçının üstündə RPG-9 ilə mən vurmuşam. BTR 82-lər qalan yerdir. Yaxın ki, döyüşçülər hamısı bilirəm. Bu istiqamətdə bizim çox şəhidimiz oldu, düzü. Və indi baxıram sistemdəki hansı ki, aşbaz var, aşbaz. Yaxın bilirlər, ikinci tabur hamısı bilir. Aşbaz orada kateqar, cəsur döyüşçü medalı alıb. Amma yaralanan, döyüşənlər hamısı qalıb qıraqda medallarımızı onun bunun adına yazıblar. Özümüzün də bir dənə medalımız çıxmayıb ortaya. Və indi gəlmişəm bura, mənim medalım yoxdur. Xeyirdir mi? Vayni biletində də var. Göstərə bilərəm ki, yaralanma haqqında və döyüş əməliyyatlarında iştirakım haqqında. Cənab Ali Başkomandan, Talış Su Qovşan əməliyyatlarında iştirak eləmişəm. Nəmsi Qovşan medalım hanı?